Hər iki dildə danışdığım üçün həm rus, həm Azərbaycan bölməsi saya bilərəm özümü. Mən universitetdə, məktəbdə və universitetdə oxuduğum vaxt mənə elə gəlir ki, rus dili təhsili daha yaxşı idi Azərbaycan dili təhsilindən. Amma hal-hazırda özüm tədris edərkən görürəm ki, yəni sırf təhsil səviyyəsi eynidir. Dünya görüşləri fərqlidir. Rus bölməsinin sırf rus dili bildiyi üçün informasiya çıxışı daha çoxdur. Bu il mən Bakı Dövlət Universitetində həm rus bölməsində, həm Azərbaycan bölməsində gender üzrə dərs deməyə başladım. Qısa metrajlı bir film var, İkinci Güllə. Azərbaycanda olan adət-ənənə ilə bağlıdır. Necə ki, bir kənddə ilk toy gecəsi qızın bakirəliyini yoxlamaq üçün, daha doğrusu bakirədirsə, həmin toyda gecə iki güllə, qoşa güllə atılıb. Film bu haqdadır, qısa metrajlı bir filmdir. Çox maraqlıdır və mən onu öz tələbələrimə göstərirdim və çox fərqli reaksiya ilə qarşılaşdı. Məsəl üçün, Azərbaycan bölməsinin reaksiyası oydu ki, onlar fərqindədirlər. Bu, tamamilə bu belə bir adətənin olmasa da onların ailəsində və yaxud ətrafında. Buna bənzər adətənlər var. Amma eyni filmi rus bölməsinə göstərdi. İlk başda məndən soruşurdular ki, bura haradır? Həqiqətən də Azərbaycanda belə bir adətənə varmı? Onların öz çevrəsi var və o çevrədə fərqli bir dünyadır və fərqli bir həyat tərzi baş verir. Əminliklə deyə bilərəm ki, gələcəkdə, misal üçün, gender aktivistləri arasında daha çox Azərbaycan bölməsindən çıxan tələbələr olacaq. Çünki onlar bərabərsizliklə, gender bərabərsizliklə daha çox qarşılaşırlar həyatlarında.